Ya Allah'ın adı bismillah. Melahat bacı salam, yorulmayasan. Xeyirli olsun. Ya Allah'ın adı. Şükür Allah, axır ki bu kirayelerden inşallah Allah'ın izniyle canınız kurtaracak. Avtomobil TV izleyicileri, ben Elvin Hüseynov. Her birinizi Qobudan salamlayıram. Bugün biz Qobudayıq. İndiyə qədər bizim çəkiliş vasitəsilə, sizlərin dəstəyiylə iki ailə, birinə biz kreditlə yadınızdadırsa alıb ödəmişdik bunlar izləyicilərlə bərabər, birinə isə köhnə evini sökərək onu yenidən ev tikmişdik. Bir nəfər düşdü qabağa, dedi, torpaq dedi mənlikdir. Deyir, bax bu qardaş böyük ürəyinlə, cəsarətinlə düşdü və biz də bugün daha da böyük bir cəsarət eləyəcəyik. Hansı ki o bircə manatla biz cəsarət edib bugün bax bu işi, həm də qardaşın o başladığı işi bugün sizlərlə bərabər biz davam eləyəcəyik. Mən sizlərə güvənirəm, ay mənim izləyicilərim, dəyərli avtomobil TV izləyicilər. Mən sizlərə güvənirəm və mən bilirəm ki, bir manatla nə siz nə biz kasıblayacaq deyilik. Ənənəmizə sadiq qalaraq ehtiyac sahibi insanlara sizlərlə bərabər dəstəyimizi davam elətdiririk. Düzdür, bugün burada Məlahət xanımdır, övladları da Allah saxlasın. Bir də hələ ki, bax bu yerdə biz gəlmişik, amma Allahın izindən mən ümid edirəm ki, bu çəkilişdən sonra bura sizlər də gələcəksiniz. Çünki həqiqətən çox ehtiyac var. Bax, ilk öncə bu torpağı bir izləyici hədiyə elədi, düzdürmü? Bəli, bəli. Adımı çəkilməyini istəmirəm. Gizliyində yaxşılığı gizliyində elədi, bəli. Bəli, yaxşılığı elə dedi. İndi də xahiş edirəm müsəlman xalqımızdan, Azərbaycan xalqımızdan kömək eləsinlər. Heç bir otaq da olsa bağlarımı eləyim ki, salım. Görürəm qadın canınıza, maşallah uşaqlar da bayaqdan nə ağırlıq daşları götürürlər. Biz gəlində mən yuxarıdan baxıram, yoldan baxıram, görürəm hələ həvəslə işləyirlər. Açıqın deyim, mən sabah gəlmək istəyirdim. Bugün gəlmək planda yox idi. Elə anidən gəldim. Da bağışlayın, belə anidən çəkilişlə gəldim. İnşallah indi bugün çəkilişdən sonra da biz də bacardığımız qədər indi burada bu növrənin qazmağına da indi köməklik eləyərik. Da gücümüz çatandan. Baxın, bugün nələr lazımdır burada? Çox şey lazımdır, düzdür mü? Gəlin, dəyərli izləyicilərimiz, gəlin belə bir şey eləyək. İnanıram, mənim bu fikrimlə razı olarsınız. Hələmizin bugün cibində ən azı bircə manatımız var. Hansı ki, o bir manatla biz heç vaxt kasıblamarıq. O bir manatı biz xərcləsək, məsələn, bir çətinliyə düşməliyik, dara düşməliyik. Gəlin, bugün Məlahət bacımızın, bax bu yerini, bax bu balaca bir yerdə bir daxma tikməsi üçün adama bir manat kampaniyasını başladaq. Elə sizlər başladın, bugün mən elə süfrən eləyim, gedim o bir manatı yükləyim və sizlər də dostlar, hələmiz gəlin, bu videonu izləyən dostlarımız bir manat Məlahət bacımızın kartına köçürək, ən azı 1 manat. İnanıram ki, hərəmiz cəmisi 1 manat köçürsək, burada qısa zamanda bir balaca da olsa bir daxma, bir balaca bir yer tikmək olar, hörmək olar. Məlahət bacımızın mən bildiyim qədər böyük bir şeydə gözü yoxdur. Nə bu da bir şey istəyirsiniz təqribi? Bir otağım olsa bəs eləyər. Bir otaq. Bildim ki, balalarım yağışdan qorunur, günəş istiliyindən qorunur. Bax. Tək onu istəyirəm, daha heç nə. Məncə bizim izləyicilərimiz bir yana yanaşmazlar, dəyərli izləyicilərimiz. Sağ olsunlar, sizi kimi insanlar, sizi kimi izləyicilərimiz bu yerə gətirib çatdılar. Biri daş hədiyə verdi, biri torpaqda köməkliyi göstərdilər. Allah razı olsun. Bilməyənlər bilir, karantin ilk günlərində biz Məlahət bacımızı ziyarət eləmişdik. Onların evində həqiqətən ərzaq yox idi, müəyyən ehtiyacları var idi, kirayəni ödəyə bilmirdilər. Sağ olsunlar, kirayəni ödədilər, ərzaq ehtiyaclarını ödədilər. Gəlin, bir manatı Tağıyevə Məlahətə məxsus, aşağıda da görürsünüz siz həmin bank kartının kodunu. Gəlin köçürək, adama bir manat aksiyasından bugündən başlayaq və müntəzəm olaraq mən sizə buradakı nəticəni göstərəcəm. Görək, iş gedişatım nə yerdədir, görək nə qədər əlinizi cəhd tərbətirsiniz. Çünki göz açıb bağlayınca qapıya qış gələcək. Bu gözəl balaları gəlin o qışın soyuqlu, küləkli, Bakının o dəli küləyinə təslim etməyək. Gəlin buranı tez bir zamanda əl-ələ verək. Bax, hərəmiz bir kubikin altına, hərəmiz bir daşın altına bax əlimizi qoyaq və gəlin buranı tikək. Sağ olsun torpağı verən, adı çəkilməsini istəmədi. Allah yolunda verdi torpağı. Gördü çox əzab əziyyət çəkirəm. Siz də sağ olun ki, gəldi çəkiliş elədi. Produktumuz yox idi. Yəni produktla təmin olduq, indi ev kirayələri verdilər, sağ olsunlar. İndi də torpağı veriblər, torpağı yəni xahiş edirəm bacı qardaşlarımızdan kömək eləsinlər. Bir daxma da olsa tikim, uşaqlarımı yığış salmışsınə, yığışım içinə, yağışdan qorunaq. Xahiş edirəm Azərbaycan xalqımızdan, imkanlı şəxslərdə kömək eləsinlər, əl uzatsınlar.